Asan Radio və Veysel Oğlu Şirkətlər Qrupu təqdim edir. Yaxşı ki dedin. Salam əziz dinləyicilər, sizinlə mənəm aparıcınız Zaur Baxır. Asan Radio və Veysel Oğlu Şirkətlər Qrupunun birgə layihəsi Yaxşı ki dedin verilişi efirdədir. Layihənin məqsədi istifadə etdiyimiz məhsulların keyfiyyəti, mağazalarda qiymətlərin formalaşması, istehlakçı hüquqları, bazarlıq tövsiyələri və ağıllı tədarük sirləri barədə dinləyicilərimizi maarifləndirmək, faydalı məlumatlar bölüşməkdir. Verilişimizi həftənin ikinci günləri saat 18:05-də, təkrarını isə həftənin dördüncü günü saat 14:05-də dinləmə imkanınız var. Hazırda bizi canlı olaraq həmçinin Facebook-da da izləmək mümkündür. Bugünkü buraxılışda logistika sahəsində iş imkanlarından danışacağıq. Logistika gələcəyin peşəsidirmi? Süni intellekt logistikaya necə tətbiq edilir? Pandemiyanın bu sahəyə təsiri və digər mövzularda suallarımızı studiyamızın qonaqları cavablandıracaq. Təqdim etmək istəyirəm. Veysel Oğlu Şirkətləri Qrupunun Logistika Mərkəzinin İnsan Resursları üzrə rəhbəri Pərviz Qasımov və Marketing və Biznesin İnkişafı üzrə təcrübəli ekspert Məhəmməd Əliyevdir. Xoş gördük, salamlayıram sizə. Təşəkkür edirəm. İlk sualım belə olacaq ki, ümumiyyətlə, logistika nədir? Yəni, təkcə daşınma nəzərdə tutulur, yoxsa logistika dedikdə daha geniş sahədir? Logistika daha geniş sahədir. Bildiyimiz kimi, logistika tədarük zincirinin bir həlqəsidir. Amma logistika yalnız daşınma deyil. Logistika dedikdə tədarükdən malın alınaraq gətirilməsi, onun ambarlanaraq saxlanılması, hətta ona nəzarət, müştəriyə çatdırılması, hətta və hətta son istehlakçıya qədər olan bir prosesi əhatə edir. Yəni, çox geniş bir prosesi, yalnız daşıma desək, biz özümüzü aldatmış olarıq. Ümumiyyətlə, logistika harada başlayıb? Qədim Romada başlayıb, daha sonra bu hərbi sənayədə istifadə olunmağa başlayıb və belə qədim tarixə baxsaq, orduların uğuru qazanması onların logistik təminatı ilə bağlı olub. Sizə bir misal verim, məsələn, qədimdə türklərin digər ordular üzərində qələbə qazanmasında əsas amillərindən biri də onların logistika təchizatı olub. Belə ki, onlar qidaları öz atlarının yəhərlərinə bağlayaraq daşıyırdılar və bununla da həm vaxta, həm də qidalanmağa az zaman sərf edirdilər. Onun üçün daha uğurlu olurdular. Logistika həm də ki, xəritə üzrə marşrutların seçilməsi deməkdir, düzdür. Bununla kim məşğul olur? Xəritə üzrə marşrutdan seçilməsi logistik mütəxəssislər olur. Burada belə deyim, həm də data analitiklər olur. Adətən Azərbaycanda logistika dedikdə yalnız ambar, ambardar, ambar işçisi nəzərdə tutulur. Amma bildiyim kimi dünya çox sürətlə böyüyür, tədarükçi istəkləri çox sürətlə böyüyür. İstehlakçı istəkləri də buna müqabil sürətlə böyüməkdədir. Və get-gedə mallara, məhsullara, çeşidlərə tələbat artdıqca datalar yığılır, bir sürü datalar yığılır. Bütün şirkətlər bir-birinə rəqabət aparmaq üçün həm məhsulu keyfiyyətli buraxmalıdır, həm də tədarük zəncirindəki qiymətlərə diqqət yetinməlidir. Ona görə logistika kifayət qədər bahalı əməliyyatdır və bu bahalı əməliyyatı doğru idarə etmək lazımdır. Ona görə də burada həm doğru planlaşdırma, həm doğru qruplama, həm də xərclərə doğru nəzarət etmək lazımdır. Bunun üçün logistikada ERP, müxtəlif ERP mütəxəssislər, data analitiklər, hesabat vericilər, belə deyim, rutlama deyirlər, marşrutların doğru planlaması. Hətta bəzən süni intellektə devr etsək də, yenə də insanın burada iştirakı qaçılmaz olaraq qalır. Yəni, logistik mütəxəssislər tərəfindən aparılır bu proseslər. Tədarük zəncirinin inkişafı ölkənin davamlı inkişafına tövbədir. Sizin şirkətin də bu inkişafda rolu var. İstəyərdim bu barədə danışaq. Biz logistika biznesimizlə istehlakçılara seçim imkanı verməklə yanaşı, həm də digər bizneslərə, eləcə də ölkə iqtisadiyyatının inkişafı üçün çalışırıq. Bizim logistik mərkəzdə, Qafqazın ən böyük logistik mərkəzlərindən biridir, 2400-ə yaxın əməkdaş çalışır. İstərsəməz biz ölkədə işsizliyin azaldılmasına bir tövbəmiz var, bu bir. İkinci tərəfdən biz logistika mərkəzi olaraq həm fərdi istehlakçılara, onlar üçün əlçatan olan kiçik regionların hüdudundan çıxmağa və ölkə üzrə bütün istehlakçıları məhsul çatdırmağa kömək edirik. Biz bugün 15 mindən çox marketlə əməkdaşlıq edirik. Yəni bu əməkdaşlığın nəticəsində həm müştərilərimizə geniş çeşid və fərqli məhsullara onlara təmin edirik, həm daha çox
dükkanın açılmasına, icar haqqının ödənilməsinə, tədarük zəncirinin istehlakçılarına daha çox gəlir əldə edilməsinə və nəticədə də dövlətin xəzinəsinə vergi ödənilməsinə köməkli edirik, pay sahib oluruq. Bu ölkənin iqtisadiyyat üçün çox mühüm amildir. Fikir versəniz, hansı ölkədə retailləşmə güclüdürsə, hansı ölkədə tədarük zənciri daha sağlam qurulubsa, o ölkənin iqtisadiyyatı durmadan artır. Bundan həm yerli fermerlər, yerli tədarükçülər də faydalanır. Çünki biz onlara birbaşa satış nöqtələrinə çıxmağı təmin edirik. Daha əvvəl onlar məhsulu özləri çıxardırlarsa, bizim logistika mərkəzi onlara təklif edir ki, sizin məhsulları biz tarladan və yaxud sizin regiondan, sizin şəhərdən gəlib götürək ki, onların əlavə logistika xərcləri olmasın. Təşəkkür edirəm və əlbəttə ki, pandemiya dövründə və sonrasında ciddi ziyan görülən sahələrdən biri də logistika olub bildiyimə görə. Siz bu böhran hallarından çıxmaq üçün hansı tədbirlər görmüşdünüz? Həqiqətən də pandemiya sanki bütün dünyanı arxeni yuxusundan oyatdı. Bildiyimiz üçün pandemiya ilk Çində başladı və Çin bazarı tamamilə xarici bazara qapandı. Yəni bir anda ayrıldıqca bütün ölkələr belə deyim, qida təhlükəsizliyi və yaxud qida təminatı ilə bağlı risklərlə üz-üzə qalıblar. Biz bu zaman nə elədik? Daha əvvəl bizim hər bir ambarda əmniyyat stoklarımız var idi. Yəni ehtiyat belə deyim, stoklarımız var idi. Bu 15-20 gün ilə tənzimlənirdi. Amma pandemiya dövrünün bizə belə arxeni yuxusundan ayıltdığından daha sonra baxdıqca əsas tələbat mallarını bu 15-20 gün müddətini 4 aya çəkdik. Çəkmək lazımdır. Çünki bir daha belə hallar olarsa cəmiyyətimiz zəruri qida mallarından çorluq çəkməsində. Həmçinin cəmiyyəti təmin, sağlam, keyfiyyətli və münasib qidlətlə qida təmin etmək missiyamız nə qədər böyük öhdəlik olduğumuzu fərq etdik. Pandemiya bizə bunu göstərdi. Əlavə deyim ki, biz məhsulların orijinal olduğuna əminlik üçün yalnız etibarlı tədarükçülərlə əməkdaşlıq etməyə başladıq. Ekspeditor beynəlxalq tədarükçülər isə bu şəxs rəsmi nümayəndə olması bizim istehlakçıdan bunun təminatını almağa başladıq. Ciddi şəkildə etibarlıqları nəzarət etməyə başladıq. Çünki biz həmçinin virusları hər evə də daşıya bilərdi, nəinki mağazalarımıza. Ona görə ciddi şəkildə təhlükəsizliyin üzərinə durduq. Həm müştərilərimizin narahatçılığına səbəb yaranmamasına nail olduq. Pandemiya dövründə ehtiyacları davamlı olaraq təmin edə bilmək üçün zərur malları əlavə tədarüc etməklə ehtiyat tədbirləri də gördük. Bayaq qeyd etdim, yenə də qeyd edirəm. Biz əsas zərur malların təchiz olunması üçün 4 aylıq ehtiyac stoku yaratdıq. Ən alternativ eksperimental vəziyyətlərə ehtiyacımızı proqnoz edən ağıllı alqoritmlərimiz var idi ki, bunları da bizim data analitiklər bizə verirdilər ki, mövsümdən asılı olaraq fəaliyyəti bizim digər ölkələr tədarüklər dayansa belə, biz müştərilərimizi təmin etmək üçün kifayət qədər ərzaq ehtiyatına sahib ola bilək. Təşəkkür edirəm. Məhəmməd bəy, istəyərdim ki, siz də öz fikirlərinizi bölüşəsiz, beynəlxalq təcrübədən danışasız. Pandemiya səbəbi ilə yaranan böhrandan çıxmaq üçün hansı yenilikçi ümumiyyətlə dünyada addımlar atılıb? Yəni, burada bir neçə məqam önə çıxır. Məsəl üçün, şirkətlər ambar günlərinin artıq tutulması özlərini qarantiyaya almaq məqsədi ilə, məsələn, misal üçün Pərviz bəy də qeyd etdiyi kimi az öncə 14-15 günlük müddəti bir neçə aya çoxaldaraq özlərini qarantiya altına almağı üstün tuturdular. Sonra Uber şirkətindən mən sizə misal çəkmək istərdim. Misal üçün, öncə ilə öz işçiləri üçün tətbiq etdikləri rejimi mən deyim, hansı ki, daha sonra Azərbaycanda da hər halda bütün dünyada tətbiq olunmağa başladı. Bu rejim sisteminə keçildi. Məsələn, 2 həftədən bir 50%-50% və yaxud da 30-30-30% bölünmə şəkli ilə işçilərin bir həftədən bir işləmə rejiminə keçdilər ki, hansısa həftədə xəstələnən işçi karantin müddətinə keçəcəyinə görə 2 həftə onun müddəti olur karantin müddəti. Həmin 2 həftədə o bir 2 rejim işləyə bilsin sakit şəkildə. Daha sonra bunun ondan əlavə müştərilərin güvən söhbəti də ortaya çıxdı burada artıq. Müştəri artıq
çatdırılmalara, distribusiyalara güvənməməyə başladı. Məsəl üçün, Uber'ın özündən desə, touch free termi çıxartdılar ortaya. Hansı ki, daha sonra bizdə Volt Delivery şirkəti tərəfindən də bizdə o uygulandı. Ya bu ne demekti? Touch free, yani toxunulma, kontakta girmədən. Orada seçim, programda seçim qoydular ki, əgər touch free seçsəniz, paketi buraxacaq və sizinlə kontakta girməyəcək. Dediyiniz yerə qoyub, oradan gedəcək. Yəni, əlbəl, həmin bağlama çatdırılmayacaq. Bəli, bəli, hansı yemək sifarişi olunubsa, o. Tamamilə doğrudur, bəli. Bu kimi addımlar atıldı böhranın qarşısının alınması üçün. Böyük şəkildə baxsaq isə, burada bildiyiniz kimi pandemiya ilk yarandığı dövrdə şirkətlərin özündən əlavə ölkələrin gömrük sərhədləri də bağlı oldu. Bundan irəli gələn böyük problemlər oldu. Dünya iqtisadiyyatına təsir oldu bunun. Daha sonra logistika o qədər önəmli sahədir ki, hər şeydən öncə, bu pandemiya dövründə hər şeydən öncə, mənim daha öncəki də dövlət sahəsində olan təcrübəmə əsasən deyə bilərəm ki, ilk prioritet sahə logistikanın bərpa olunması idi. Yəni, burada sərhədlər açılmasa belə logistika bərpa olunmalıdır və davam etməlidir. Bu qədər. Təşəkkür edirəm sizə. Və qeyd etmək istəyirəm ki, bugün biz logistika sahəsindəki iş imkanlarından danışırıq. Mövzu barədə söhbətimiz bir qədər sonra davam edəcək. Sponsor məlumatı. Veysaloğlu Şirkətləri Qrupu müasir logistika mərkəzi üçün 200 yeni iş yeri elan edir. Təhsilindən, təcrübəsindən asılı olmadan çalışmaq və kariyera qurmaq istəyən hər kəs dəvət edilir. Fəhlə və yük avtomobili sürücüsü kimi işə başlayacaq əməkdaşlar fəhlədən mütəxəssisə proqramı ilə kariyera qurmaq imkanı əldə edəcəklər. Başlanğıc üçün əmək haqqı 500 manatdır və bonuslar da olacaq. Nahar və nəqliyyat təminatı isə əsas üstünlüklərdən sayılır. İş yeri Abşeran rayonunun Məmmədli qəsəbəsində yerləşir. Maraqlanan şəxslər 055 485 83 və 055 253 1806 nömrələrinə zəng edə və eləcə də WhatsApp vasitəsilə əlaqə saxlaya bilərlər. Qısa fasiləmiz olacaq. Qeyd edim ki, bu gün də müsabiqəmiz var. Hədiyyə olaraq 50 manatlıq alış-veriş kartı təqdim edəcəyik. Qalib məhz siz olmaq istəyirsinizsə, bizi dinləməyə davam edin. Asan Radio və Veysəloğlu Şirkətlər Qrupu təqdim edir. Yaxşı ki, dedin. Yaxşı ki, deyirik. Asan Radioda verilişimiz davam edir. Aparıcınız mənəm Zaur Baxış. Və bugün biz logistika sahəsində iş imkanlarından danışırıq. Studiyadakı qonaqlarım Veysaloğlu Şirkətlər Qrupunun logistika mərkəzinin insan resursları üzrə rəhbəri Pərviz Qasımov və marketinq və biznesin inkişafı üzrə təcrübəli ekspert Məhəmməd Əliyevdir. Bir daha sizi salamlayıram. Yeni qoşulan dinləyicilərimizə də bildirmək istəyirəm ki, əgər sizin də hər hansı bir sualınız vardırsa, bizə yazıb göndərə bilərsiniz. 070 65 56 100 bizim WhatsApp nömrəmiz açıqdır. Eləcə də bizi Facebookda canlı olaraq da izləmək mümkündür. Suallarınızı, şərhinizi məsələ videonun aşağı hissəsində qeyd edə bilərsiniz. Suallarım davam edir. Logistikanı gələcəyin peşələri sırasına da aid edirlər. Bununla bağlı istəyərdim ki, fikirlərinizi bölüşəsiniz. Həqiqətən belədirmi? Düşünürəm ki, belədir. Baxın, sizə bir statistika verim. Logistika üzrə qlobal forumlar çəkilir. 6-7 forumun əsas məğzi belədir ki, dünyada 1 trilyon dollarlıq logistikanın payı var, yəni bir bazarı var. Ən yaxın qonşumuz Türkiyədə bu 15-16 milyard dollarlıq bir dövriyə deməkdir. Pandemiyadan sonra qərb baxdıqca Çin bazarı onun üçün kifayət qədər belə deyim, etibarlı bazar deyil və ona alternativ bazar yaratmaq istəyir. Bu bazar hara ola bilər? Çindən daha qərbə yaxın Azərbaycan, Qazaxıstan, Türkmənistan, Özbəkistan kimi ölkələrin bazarları ola bilər ki, biz hal-hazırda sənayemizi inkişaf etdirməklə, logistika sistemimizi inkişaf etdirməklə bu paydan böyük bir hissəni götürə bilərik. Bu deməkdir ki, bizim burada logistik mərkəz olaraq formalaşmamız gələcəkdə belə deyim, insanlarımız üçün və yaxud iş axtaranlar üçün daha perspektivli
və daha belə deyim, gəlirli sahələr təşkil edəcək. Daha əvvəllər loiska sözü başda qeyd etmişdim. Ambar işçisi ambardar kimi başa düşülürdü. Hətta bir alimin bir söz var ki, siz mənə məsələn insan verin, əgər onun məsuliyyəti yoxsa onu ambardar yetişdirim. Əgər onun məsuliyyəti varsa, mən onu təhlilçi, analitik yetişdirim. Həmçinin həmin forumda bir qeyd də özüm üçün götürmüşdüm ki, gələcəkdə şirkətlər rəqabəti, keyfiyyətli məhsulla yox, ölkələrlə yox, sırf tədarük zəncirliyin optimallığı, qiymət rəqabəti ilə aralandı rəqabət edəcəklər. Bu da çox önəmlidir. Bu onu göstərir ki, gələcəyə doğru artıq bizdə kifayət qədər tanınmış titullu peşələr, data analitiklər, dediyim kimi ERP mütəxəssislər, təhlilçilər, proqramistlər, dərin statik korrelasiya, regresiya analizi edə bilən statistikçilər lazım olacaq ki, bu da bu peşənin gələcəyini çox mükəmməl, çox yayılmış göstərir. Çünki dayanmadan dünya sürətli tələbat yaranır, böyüyür və şirkətlər artıq başlayır rəqabəti sırf tədarük zəncirindəki qiymətlərinə görə aparmağa. Və Azərbaycanda bir nüansı da qeyd etmək istəyirəm. Ali Başkomanda, Müzəffər Başkomandan, Prezidentimizin başlığı ilə biz Qarabağda azad edilmiş torpaqlarımızdan sonra Zəngəzur dəhlizinin açılışından sonra Azərbaycanın logistik mərkəz olaraq belə deyim, töhfəsi daha da artacaqdır. Biz Şərqlə Qərbin arasında körpü rolu oynayacağıq. İstər Çin bazarı, istər Orta Asiya bazarından Qərbə yönəlmiş bir körpü, istər Rusiyadan, İrandan, Ərəb körfəzinə qədər yönəlmiş bir körpü, körpü olaraq tam logistik mərkəz sayılacaq. Və bunun üçün də hələ bizim regionda logistikanın gələcəyi var və logistika üçün daha yaxşı iş imkanları var. Təşəkkür edirəm və gələcəkdən danışmışkən, əlbəttə biz bilirik ki, Məhəmməd bəy, sualım indi sizə olacaq ki, artıq bir sıra peşələri süni intellekt əvəzləyir. Bəs logistikanı necə? Süni intellektin əvəz ediləcəyi sahə adlandırma olar, yoxsa yox? Belə deyək, süni intellekt özü nədir? İnsan fəaliyyətinin daha da asanlaşdırılması və effektivləşdirilməsi üçün yaradılmış bir kompüter elmidir. Süni intellekt vasitəsilə bizim iş həyatımızın və yaxud da gündəlik həyatımızın asanlaşdırılması üçün robotlar istehsal olunur. Süni intellekt, bəli, logistikada çox rol oynayacaq. Hətta hal-hazırda beynəlxalq təcrübədə çox böyük bir rol oynayır. Hətta bizim Pərviz bəy də bildiyi kimi Azərbaycanda da logistika sahəsində artıq robotlaşma böyük rol oynamağa başlayır ki, fiziki iş tələb edən işi azaldır robotların işi. Ancaq süni intellekt tamamlanmış, tamamlanmamış böyük kütlədə informasiyanı qəbul edir və bunu təhlil edərək bizlərə, insanlara geri ötürür ki, bunun nəticəsində biz daha effektiv, daha uğurlu bir seçim edərək yolumuza davam edə bilirik ki, bizim biznesin satışları və yaxud da ümumiyyətlə tələbə uyğun tələbi qarşılama. Yəni süni intellekt tam olaraq insanı əvəzləməyəcək bu sahədə. Mən düz başa düşdüm, amma dünyada da belə bir təcrübələr var ki, məsələ Tesla şirkətindən nümunə gətirmək olar ki, sürücüsüz idarə olunan avtomobillər var. Logistika sahəsində də artıq başlayıblar bunu istifadə etməyə. Məsələn, sürücülər artıq logistikada iştirak etməyə bilərmi gələcəkdə? Mən belə deyim, sürücülər iştirak etməsə belə dispetçerlər iştirak edəcəkdir burada. Yəni hər bir robotun bir dispetcheri bir olmasa belə bir neçə robotun yəni inkişaf getdikcə bu sahədə də yeni peşələr yaranacaq. Bəli, bəli, yeni peşələr yaranacaq. Ola bilər ənənəvi peşələr azalacaq, yeni peşələr yaranacaq. Mən sizə bir misal deyim. Hal-hazırda dünyada təyyarələr 99% uçuşlar avtomatik, tam avtomatikləşdirilmişdir. Süni intellekt vasitəsilə idarə olunur. Ancaq hər uçuşda minimum 2 təyyarə, 2 pilot iştirak edir uçuşda.
Yani bu ne için lazımdır? Süni intellektin bu kompüterdir. Yani bu her zaman bir texniki yanlışlık olabilir. Bunun karşısına alınması için pilotlar da orada iştirak edir ve aynı şekilde de ambarlarda ve fabrikalarda da düzenlenmiş avtomatikleştirilmiş rejimi idare eden insanlar olacak. Bununla yanaşı analitiklerimiz ve planlaştırma komandaları da getdikçe daha da çok inkişaf ettirilecek. Teşekkür ederim size ve xatırlatmaq istəyirəm ki, bugün biz logistika sahəsindəki iş imkanlarından danışırıq. Söhbətimizə siz də qoşula bilərsiniz. 070 65 56 100 bizim WhatsApp nömrəmizdir. Eləcə də bizi Facebook-dan canlı olaraq da izləmək mümkündür. Videonun aşağısında, yəni siz yaza bilərsiniz, şəhərlərinizi qeyd edə bilərsiniz və qeyd edim ki, bir qədər sonra bizim müsabiqəmiz də olacaq. Araz supermarketlər şəbəkəsindən 50 manatlıq alış-veriş kartımız gözlənilir. Odur ki, siz bizi dinleyin. Bəlkə də qalibsiz oldunuz. Hədiyə də sizin olacaq. Dinləyicilərimiz bizə yazır. Salamlayıram aparıcı və qonaqları. Sizin mərkəz məncə Məhəmmədli qəsəbəsindədir. Elan gördüm ki, sizin yeni layihə və logistikanı genişləndirmə planınız var və sizdə yeni vakansiyalar olacaq. Bu düzdür. Hətta oxuduğuma görə 2000 yeni iş yeri yazılıb, amma 200-dür bildiyimə görə. Biz artıq bunu elan etmişdik. Yerinin yaradılması gözlənilir. Hər ildə yeni iş yerlərinin açılması gözlənilir. Bir sözlə, bizim dinləyicimiz işlə maraqlanır. Bəli. Və hansı sahələrdə daha çox gözlənilir? Bunu da qeyd edək. Okay. Demək, qeyd etmə yerinə düşərdik ki, biz ildən ilə böyüyürük. Məsələn, daha əvvəl 200-300 nəfərlə başlamışdıqsa, bu gün artıq 2400 nəfərlik və 200 vakant yerimiz var. Bu aslıdır bazarın böyüməsinə və bildiyimiz üçün bazar da get-getə böyüməkdədir və yeni iş yerinin açılmasını labüd edir. Biz hal-hazırda soyuq ambar layihəmiz var, onun üzərində işləyirik ki, gələn il bunun açılışı planlaşdırılır. Orada da yeni iş yerləri yaranacaq, 400-dən çox və bu mütəmada olaraq davam edəcək. Yəni biznes böyüdükcə biz və yaxud bizim Azərbaycandakı marketlər çoxaldıqca biz onlara etinasız yanaşanmaraq, çünki onlar bizim müştərilərimizdir, istər istəməz biz də böyüyürük. Sual veren doğru qeyd edib, Məhəmmədi, belə deyim, Məhəmmədli qəsəbəsində yerləşən logistika mərkəzinin genişlənməsi hal-hazırda davam edir və genişlənməsi gələcəkdə də davam edəcək. Bu da yeni iş yerlərinin açılması deməkdir və rahatlıqla müraciət edə bilərlər, müraciət etməyə dəvət edirəm. Biz müraciət edənləri, yəni belə baxmasınlar ki, fəhlə vəzifəsinə və yaxud sürücü olaraq belə deyim, müraciət edirlər. Biz daim onlar üzərində işləyirik, iş aparırıq. Belə ki, bizim fəhlədən inkişaf layihəmiz var ki, orada bu fəhlələri daha əvvəl mal toplayan olaraq, mal yığıcı olaraq yetişdiririk. Daha sonra ambar uçot mütəxəssisi, maddi vəsaitlər üzrə mütəxəssis, hətta mühasib, hətta çarcüzar və yaxud kiçik mütəxəssislər yetişdiririk. Hətta onlara bəzi data Excel üzərində, data analitikanın təməl biliklərini də öyrədirik. Biz də insan resursları direktorluğu olaraq, insan resursları şöbəmiz, təlim inkişaf şöbəmiz. Bunun üzərində xüsusilə işləyirlər. 3-6 aylıq proqramlarımız var. Gündə 1 saat bu fəhlələrlə xüsusi qabiliyyətlərinə baxırıq, seçim aparırıq. Bunları cəlb edirik. Gündə 1 saat olaraq bunları nəzəri və praktiki, məsələn, 70 saatlıq, 120 saatlıq, 60 saatlıq dərsimiz var ki, bəzilərində praktiki isə 20 saatdır, nəzəri isə 40 saatdır. Bəzilərində nəzəri isə 20 saatdır, praktiki isə 40 saatdır. Və sizə belə bir statistika verim ki, biz bunu yeni başlamışıq. Keçən il 19 məzunumuz olub, 6 aylıq proqramdan 19-u da işlə təmin olunub. Hal-hazırda onlar qrup rəhbəri, briqadir, maddi vəsaitlər üzrə mütəxəssis, ambar uçot mütəxəssisi olaraq çalışırlar. Hətta bir nəfər artıq ERP mütəxəssisi olub. O çox yüksək performans göstərib. Bu il isə baxmayaraq ki, 9 ay keçib bizim artıq 22 məzunumuz var və 22 məzunun 22-si işlə təmin olunub. Yenə də biz qrup rəhbərlərini, biz briqadirləri, biz hətta elektrik sürücülərini, elektrikar sürücülərini belə bazardan tapamırıq. Çünki bazarda daha çox forklifflərdir. Bunlar bildiyiniz kimi dizelə işləyir. Biz qida ambarı olduğumuzdan bizdə elektrikli belə deyim, maşınlar istifadə olunur. Ona görə də biz onları daxildən, bu fəhlə heyətimizdən yetişdiririk. Yəni fəhlələr gəlib ömür boyu burada fəhlə qalmır.
Biz bunu bazarda gedən tendensiya baxırıq ki, işçilər iş yerinə əvvəllər maaşa görə tərk edirdilərsə, daha sonra rəhbər münasibətinə görə tərk edirdilərsə, son dönəmlər görürük ki, işçilər iş yerinə artıq kariyer inkişafı görmədikləri üçün tərk edirlər. Bunun önü almaq üçün belə layihələrimiz var. Müxtəlif layihələr var. Söhbət əsnasında söhbət açarım. Oldu. Təşəkkür edirəm sizə, Pərviz bəy. Və qeyd etmək istəyirəm ki, bizim verilişimizin davamında müsabiqəmiz olacaq. Qalibə 50 manatlıq alış-veriş kartı hədiyyə edəcək. Asan Radioda müsabiqə. Qeyd edim ki, müsabiqəni Aral Supermarketlər şəbəkəsi təqdim edir. Qalib dinləyicimiz artıq qeyd etdiyim kimi 50 manatlıq hədiyyə kartı qazanacaq. Şərtlər çox sadədir. Səsləndirəcəyimiz suala düzgün cavabı bizə yazıb göndərirsiniz. Hamıdan tez düzgün cavabı göndərmək lazımdır ki, qalib olasınız. Sual isə belədir. Bu bitkinin əsl vətəni Mərkəzi Amerika, daha dəqiq desək, Meksika sayılır. Uzunsov olur, dənli bitkidir, saplaqları da var. Yağından müxtəlif yeməklərin hazırlanmasında istifadə olunur. Dənlərini isə yüksək dərəcədə qızdırdıqda bir çoxlarının sevdiyi popkorn almaq olur. Söhbət hansı bitkidən gedir? Düzgün cavabı bilənlər hamıdan tez 070 65 56 100 WhatsApp nömrəmizə göndərsinlər. Yaxşı ki, dedin. Bəli, yaxşı ki deyirik, söhbətimiz davam edir və dinləyicilərimiz eləcə də bizim söhbətə qoşula bilərlər. Yenə də qeyd edirəm, WhatsApp nömrəmizi 070 65 56 100 eləcə də mövzumuz üçün açıqdır. Buyurun, yazın. Yeri gəlmişkən, Aqil adlı dinləyicimiz bizə yazıb. 25 yaşım var, ixtisasca ibtidai sinif müəllimiyəm. Bu yaşdan sonra logistikanı öyrənə bilərəm, necə öyrənim və ən əsası da sonra iş tapa biləcəmmi? Buyurun. Sənət öyrənmək heç vaxt gec deyil, həmçinin logistik sahəsində başlamaq heç vaxt gec deyil. Əlbəttə ki, müraciət edə bilər. Məşhur Oytun Erbaş sinir bilimcinin bir söz var. Əgər insan bir işi sevərsə və orada səbir edərsə, 10 min saat kifayət ki, o işin ası ustası olsun. Buna görə də 25 yaş gec deyil, başlaya bilər və kifayət qədər tanınmış logistik mütəxəssis olaraq yetişə bilər. Tövsiyə edərdim ki, özünü sınamaq istəyirsə, bu sahəyə maraq varsa, mütləq müraciət etsin, özünü bu sahədə sınasın. Təşəkkür edirəm və logistika təsir gücü olan kifayət qədər bahalı əməliyyatdır. Bunu artıq bilirik. Bu əməliyyatların icrası üçün kifayət qədər kadr hazırlığı lazımdır ki, siz bu barədə danışdınız. Maraqlandıran bir məni sual var. Yəni, logistika sahəsində cinsi bərabərlik güdülürmü? Məsələn, logistikada ağlımıza ilk olaraq nədənsə gəlir sürücü və yaxud da ola bilər ki, fəhlə. Qadınlar bu sahədə hansı vəzifə üzrə çalışa bilərlər? Okey, logistika sahəsində doğrudur, kifayət qədər digər sahələrdən seçilir ki, burada daha çox kişilərin əməyindən istifadə olunur, onlara üstünlük verilir. Bu, ola bilsin ki, insanın fiziki quruluşu ilə, bədən quruluşu ilə də bağlı ola bilər. Ancaq biz son dönəmlər görürük ki, Avropada artıq bu stereotip də qırılıb. Məsələn, kifayət qədər avtobus və yaxud tır sürücülər görə bilərsiz xanımlardan təşkil olunub. Həmçinin bu ölkədə qadın nüfusunun çox olması ilə əlaqədardır. Məsələn, bir misal verim, mən metallurgiya kombinatı var, MMK. Orada olarkən istehsalatda və logistika prosesində böyük hissəsi qadınlar idi. Soruşanda səbəbi, onların kişi əhalisi az qalıb o şəhərlərdə, onun üçün səbəb olduğunu bildirmişdilər. Amma gələ indi Azərbaycana, mən yadımdadır, mən universitetdə oxuyarkən bəzi bizim avtobuslarda qadın sürücülər görmüşdüm. Son zamanlar qadın taksi sürücüləri də görürük. Beləcə də bizim logistikada mal toplayan peşəsi var ki, bu ambar işçisi kateqoriyasındadır. Bunlar əllərində terminal gələn, müştəridən gələn sifarişlər əsasında mal çeşidliyib toplayırlar. Biz ilk öncə kosmetika məhsullarının toplanması, yüngül məhsullarının toplanmasına qadınlar cəlb etməyə başladıq. Sonra dedin ya, digər sahələrdə də qadınlar olmasın və qadınları da cəlb eləməyə başladıq. Belə bir maraqlı statistika çıxdı ortaya. Bizim bir layihəmiz var, rol model layihəsi, ən effektivli və səmərəli işçiləri 6 aydan bir mükafatlandırırıq, onları işlərini təqdir edirik və bu mükafatçılar siyasında kişilərdən daha yaxşı effort, effektivlik göstərmiş bir xanım işçinin olduğunu gördük. Bundan sonra bu xanım işçilərin sayını artırmağa başladıq. Yəni, logistika sahəsində yalnız mal toplayanlar deyil, mal qabiliyyət edicilər, mal yığıcılar,
geri qaytarılan mallara yenidən rəflərə yığıcılar, analitiklər, ambar uçot mütəxəssisləri və s. kifayət qədər peşələr vardır ki, mövcuddur. Burada xanım vətəndaşlarımıza müraciət edə bilərlər. Təşəkkür edirəm sizə. Məhəmməd bəy, bəzi stereotiplərə görə isə logistika sənayesində işləmək prestijli hesab edilmir. İnsanlar logistika sənayesinin imkanlarından da bəlkə ola bilər xəbərsizdirlər. Bizim elə verilişimizin də məqsədi odur ki, insanları marifləndirək, faydalı məlumatlarımızı bölüşək. Mövcud vəziyyət bəs necədir həqiqətən? Mövcud vəziyyət Azərbaycanda təəssüf ki, razılaşıram bu fikirlə ki, insanlarda bəzi stereotiplər yaranıbdır ki, logistika Pərviz müəllim də qeyd etdiyi kimi yalnız ambar və sürücülərdən ibarət deyil. Hal-hazırda böyük kütlədə böyük miqdarda işlər aparılır bu işdə, bu sahədə və mütəxəssislərə ehtiyac var. Hansı ki, analitiklərdir və yaxud da planlaşdırma qruplarıdır. Bu insanlara doğrudan da logistika sahəsində hal-hazırda ehtiyac var. Ancaq Pərviz müəllim də az öncə qeyd elədiyi kimi ambardar gəlib işləyən insan sonuna qədər orada ambardar qalacağı demək deyil. Bu misal Azərbaycanda hal-hazırda korporativləşmə bütün şirkətlərdə gedir və bu sahədə insan resursları insan resursları departamentləri yaradılır hər bir şirkətdə. Hansı ki hər bir işçinin inkişafı, onların motivasiyasının yerində olması, onların ehtiyaclarının qarşılanması üçün bu departamentlər işləyir və bu sahədə prestij dedikdə həmin işçilərin əgər öz indiki olduqları durumu prestijli saymırlarsa vəzifəni, prestijli vəzifəyə gəlməyə şərait yarada bilirlər bu departamentlər. Mən ümumiyyətlə elə bir insanam ki, onu tərəfdarıyam ki, insan hər zaman özünü inkişaf elətdirməlidir, hər zaman oxumalıdır. Oxumaq demişkən, ali məktəblərdə logistika sahəsi tədris olunurmu? Bəli. Mən bildiyim qədərilə Azərbaycanda da artıq başlanılıbdır, amma beynəlxalq təcrübədə artıq logistics management, logistikanın idarə edilməsi, tədarüc zincirinin idarə edilməsi kimi sahələr çox böyük prioritet sahələrdən biridir hal-hazırda və universitetlər bunun üçün mütəxəssis professorlar və fakültələr yaradırlar, açırlar. Azərbaycanda da bildiyim qədərilə belə bir hal-hazırda baş verir. Pərviz bəy. Bəli, kifayət qədər ədəbiyyatlar var. Ədəbiyyatlarla tanış olmaq istəyən dinləyicilərimiz öz əlaqə nömrələrini göndərə bilərlər. Mən bəli, ədəbiyyatlarla... elə belə bir sual da göndərilmişdi siz məndən qabaq artıq. Onu ekrandan oxuduz. Dinləyicimiz 45-56 sonluqlu nömrədən yazmışdı ki, Azərbaycan dilində logistika nəzəriyyəsindən bəhs edən yaxşı vəsait varmı? Və Pərviz bəy bildirir ki, bəli, yaxşıları var, amma biz o siyahını yəqin ki, verilişimizdən sonra dinləyicimizə təqdim eləyə bilərik ki, o da əldə edib oxuya bilsin. Sırada isə bizim ləziz məsləhət rubrikamız var. Xonça Şirniyyat Fabriki təqdim edir. Ləziz məsləhət. Salam. Rubrikanı sizə mən, Xonça Şirniyyat Fabrikinin baş texnoloqu Elnur Zeynalov təqdim edirəm. Bugün sizə beze haqqında danışacağım. Beze və ya fransız merengası. Ümumiyyətlə, beze nədir? Beze çox asan başa gələn yumurta ağı və şəkər qarışımından ibarət desertdir. 5 ədəd yumurta ağı təxminən 150 qram edir, 200 qram şəkər tozu. Hazırlama qaydası çox sadədir. Əsas şərt yumurta sarısının ağına qarışmamasıdır. Yumurta ağı mikser ilə yüksək sürətlə qarışdırılaraq üzərinə şəkər əlavə edilir. Zövqə görə vanil, qida boyası və meyvə ekstraktı əlavə oluna bilər. İstənilən formada sıxılaraq və ya qaşıqla pergament üzərinə düzülərək sobada 100 Selsi dərəcədə 2 saat 30 dəqiqə bişirilir. Xonça Şirniyyat Fabriki təqdim etdi. Ləziz məsləhət. Sponsor məlumatı.
Veysaloğlu şirkətlər qrupuna aid olan Araz supermarketlər şəbəkəsi müştərilərin məmnuniyyəti üçün yeniliklər etməkdədir. Növbəti addım Avropanın bir sıra ölkələrində satılan Polşa brendi Pepco məhsullarının Azərbaycana gətirilməsi oldu. Artıq Pepco markalı ev əşyaları və geyimləri Hüseyin Cavid prospekti 17A ünvanında yerləşən Araz Space Superstore'dan elde etmək mümkündür. Açılış münasibətiylə 3-4-5 oktyabr tarixlərində Araz bonus kartla alışverişdə hər Pepco məhsuluna görə bir bonus təklif olunur. Siz harada, Araz orada deyirik. Yeri gəlmişkən müsabiqə sualını səsləndirmişdim. Araz supermarketlər şəbəkəsindən 50 manatlıq alışveriş kartını qazanan dinləyicimiz artıq bəllidir. Bir qədər sonra onu da işlə biləcəyik. Yaxşı ki, dedin. Verilişimiz devam edir və sıra gəlib çatdı müsabiqəmizin qalibinə. Asan Radyoda müsabiqə. Qeyd edim ki, müsabiqəni Araz supermarketlər şəbəkəsi təqdim edir və qalibimiz artıq telefon xəttindədir. Sahib bəy, salamlayıram sizi. Alo. Salam, Sahib bəy. Salam, mələkim. Biz sual səsləndirmişdik və Bəli. Sualın düzgün cavabını hamıdan tez bizə siz məhz göndərdiniz və qalib oldu. Bəli. Sual isə belə idi. Bu bitkinin əsl vətəni Mərkəzi Amerika, daha dəqiq desək, Meksika sayılır. Uzun soğu olur, dənli bitkidir, saplaqları var. Yağından müxtəlif yeməklərin hazırlanmasında istifadə olunur. Dənlərini isə yüksək dərəcədə qızdırdıqda bir çoxlarının sevdiyi popkorn alma olur. Söhbət hansı bitkidən gedirdi? Cavabınız? Qarğadalı. Bəli, təbrik edirik sizi. Təbrik edirik, qarğıdalıdır düzgün cavab və yaxşı, belə sual yaranır ki, ümumiyyətlə, qarğıdalı sevənsiz yoxsa yox? Bəli, bəli, sevirəm. Siz popkorn necə? Yəqin ki, popkorn sevməyən yoxdur. Bəli, onu da sevirəm. Çox gözəl, bir daha sizi təbrik edirəm. Bugün biz logistika sahəsindən danışırıq. Sizin də bir peşənizi öyrənmək istəyərdim. Hansı sahədə çalışırsınız? Mən mağaza işindəyəm. Mağaza işindəsiniz. Demək ki, siz logistika sahəsindən ən azından anlayışınız var. Çünki sizin mağazanızda da müəyyən məhsullar tədarük olunur. Düzdür? Bəli, bəli. O proseslərdə rol almış olur. Bəli. Sizin də fikrinizi almaq istəyərdim ki, yəni logistika sahəsində siz məsələn də hansısa bir maraqlı ideyalarınız bəlkə ola bilər, bəlkə tanışlarınızdan, dostlarınızdan da təbii ki, bu sahədə işləyənlər var və siz birbaşa demək olar ki, onların ünsiyyətdə olursunuz. Düzdür? Buyurun. Hazır firmalarda, yəni biz onlarla gəlirlər, yazdırırıq malı, gəlirlər. Aydındır. Yəni maraqlı hansı... Bizə mallar təklif olunur, yəni baxırıq, bəyəndiyimiz malı yazdırırıq, sonra gətirirlər bir gündən sonra. Aydındır. Təşəkkür edirəm sizə. Bir daha təbrik edirəm. Və 50 manatlıq Araz supermarketlər şəbəkəsindən 50 manatlıq alış-veriş kartı sizindir. Uğurlar sizə. Sağ olun, çox sağ olun. Yaxşı ki, dedin. Verilişimizin sonuna doğru irəliləyirik, amma dinləyicilərimiz arasında sual yazan var və qeyd olunub. Analitik və planlaşma üzrə ekspert olmaq üçün nə etmək lazımdır? Bir qədər öncə elə biz danışırdıq ki, Bəli. Logistika sahəsi təkcə daşınma deyil, təkcə sürücü deyil, ambardar deyil. Dinləyicimiz də artıq belə bir nəticəyə gəlib ki, yəni bu sahə ilə məşğul ekspert olmaq üçün nəsə etmək lazımdır və sualı birbaşa ünvanlayıb. Nə etmək lazımdır? Ekspert olmaq üçün rəqəmlərə sevgi lazımdır. Yəni, rəqəmlərə sevgi olmadan analitik düşünmə qabiliyyəti zəif olur və həm analitik, həm də planlama və yaxud iqtisadçı olmaq çətindir. Yəni, iqtisadçı, planlama üzrə mütəxəssis və analitik olmaq üçün mütləq rəqəm sevgisi lazımdır. Dediyim kimi, səbir lazımdır və 10.000 saat iş təcrübəsi ilə siz professional peşəkar ola bilərsiniz. Qısaca formul. Təşəkkür edirəm. Amma logistika sahəsində belə bir statistika da var ki, logistika sənayesi üçün işçilərin işdə saxlanması çox böyük bir problem sayılır və həmişə çətin olub. Bu haqda istəyərdim fikirlərinizi də öyrənim. Hansısa bir işçini bir HR olaraq işdə saxlamaq üçün hansı motivasiya edici tədbirlər görürsünüz? Okey, deməli belə qeyd edim. İlk öncə logistikanın ən məşhur olduğu yerlərindən başlayayım. Manhattan Universitetinin araşdırmalarına görə bu sektorda turnover dediyimiz iş yaxında haradasa 40% civarındadır.
Amazon'un açıkladığı rəqəmlərə 6 aylıq onlarda 38%, yaxın qonşunuz Türkiyədə onların açıqdığı Perion personal yönetimi təşkilatını açıqladığı 43%. Azərbaycandan da bu sektora xas olan xüsusiyyətdir, amma biz işçilərimizi işə bağlamaq üçün müxtəlif metodlardan istifadə edirik. Bu onların əməyini daha dəyərli etmək üçün və yaxud eyni işi görən və yaxud eyni işi daha effektiv görən işlər arasında fərq yaradırıq. Onların belə deyim, tək sabit maaş deyil, dəyişən maaş verir. Dəyişən maaş sırf onların əməyinə görə hesablanır. Artıq bizdə belə işçilər kateqoriya bölünür. A kateqoriyalı, A kateqoriyalı, B və C kateqoriyalı işçilər. Ki, A kateqoriyalı işçilər digər işlərdən daha yaxşı gəlir əldə etmiş olur. B kateqoriyalı işçilər orta həddə olur. C kateqoriyalarda təlim inkişafa cəlb edirik ki, bunlar da inkişaf etsinlər. Həmçinin nə edirik? Bildiyiniz kimi əməkdarımız kifayət qədər bahalı əməliyyatdır. Bunların daha effektiv olması və fiziki əməyin azaldılması üçün müxtəlif addımlar atmışıq. Hansı addımlar atmışıq? Bildiyiniz kimi ambarda, logistika sahəsində mexaniki transpalettlərdən istifadə olunur ki, biz bu il 55 yeni elektrikli transpalet, Linda dediyimiz elektrikli transpalet almışıq ki, işçilərimiz fiziki cəhətdən çox yüklənməsində. Həmçinin logistika sahəsinin adamları düşünürlər ki, biz boş dayanmalarımızı necə azaldıq, effektiv olmayan saatlarımızı necə azaldıq və əməliyyatlarımızı necə effektiv edək ki, bizim işlərimiz bundan yorulmasınlar. Həmçinin biz çağızsız sifariş qabılını həyata keçiririk. Yəni, insanlar artıq çağız daşımaqdan bu kimi işlərdən qıraqda qalırlar, özlərini daha faydalı işə verirlər. Və yaxud daxildə bayaq qeyd etdiyimiz kimi rol model layihəmiz var ki, ən yaxşı işləri seçib dəyərləndiririk. Bizim xüsusi assessment center dediyimiz qiymətləndirmə mərkəzlərimiz var ki, mütəmadi olaraq rəhbərləri daxili resurslar hesabına təmin edirik. Bizim fəhlədən inkişaf layihəmiz var ki, xüsusi belə deyim, fəhlələrdən yaxşı qabiliyyəti, bacarığı, oxuma, götürmə savadı olanları seçib onları yetişdirib şirkətə bağlayırıq. Bizim şirkətimizin belə bir layihəsi var ki, işçilərimizin istər yaxınlarının, ailə üzvlərinin, istər övladlarının xüsusi xəstəlik, əməliyyat xərci olanda şirkət olaraq böyük dəstək durur. Hətta öz əməliyyatlarının bütün xərcini şirkət qarşılayır və yaxud övladları Allah uzaq eləsin, xəstələndə 50%-ni şirkət qarşılayır. Müxtəlif bizim yanaşmamız var. Hər il futbol turniri çəkirdi şirkətdə komanda arasındakı. Həm komanda bir-birini tanısın, həm onlar arasında effektiv ünsiyyətə nail olaq. Çünki tədarükçülər çoxaldıqca, belə bizneslərin sifarişi çoxaldıqca çox vaxt ünsiyyət qıraqda qalır. Bu məsələdə ünsiyyət çox önəmlidir. Biz həm briqadirlərə, həm qrup rəhbərlərinə, həm də xətti rəhbərlərə ünsiyyətlə bağlı təlimlər veririk və işlərimizlə ünsiyyətin doğru qurulmasını təşkil etməyi ən birinci gözləntimiz onlardan. Sonda bir daha qeyd etmək istəyirəm ki, Versaloğlu Şirkətlər Qrupu müasir logistika mərkəzi üçün 200 yeni iş yeri elan edib. Müraciət etmək istəyən şəxslər 055 485 83 və 055 253 1806 nömrələrinə zəng edə, həm də WhatsApp vasitəsilə əlaqə saxlaya bilərlər. Bugünlük artıq yekunlaşdırırıq. Biz təşəkkür edirəm sizə, hər birinizə. Söhbətimiz olduqca maraqlı oldu, vaxtı necə keçdiyini də heç hiss etmədik. Bugün biz logistika sahəsindəki iş imkanlarından danışırdıq. Qonaqlarım isə Veysaloğlu Şirkətlər Qrupunun logistika mərkəzinin insan resursları üzrə rəhbəri Pərviz Qasımov və marketinq və biznesin inkişafı üzrə təcrübəli ekspert Məhəmməd Əliyev idi. Və bu qədər deyirəm. Sizinlə bu bir saat ərzində aparıcınız mən idim, Zaur Baxış. Asan Radio dinləməyə davam edin. Asan Radio və Veysaloğlu Şirkətlər Qrupu təqdim etdi. Yaxşı ki, dedin.